Ana xəbər davam edir. Bəli, Ermənistandan hər zaman təxribat gözləmək olar. Ermənistandan gələn növbəti təhlükə haqqında danışacağıq. Heyvanlarda yolxucu xəstəliklərə qarşı tədbirlər görülür. Ağasafa rayonunun köhnə qışla kəndi təmas xəttinə ən yaxın yerləşən kəndlərdən biridir. Bu kənddə sonuncu evlə yaşayış məntəqəsinin düşmən postları ilə arası 100 metrə yaxındır. Demək, bu ərazidən, düşmən ərazisindən, Azərbaycan ərazisində istənilən heyvan xəstəliklərinin keçməsi qaçılmazdır. Ermənistan ərazisindən ölkəmizə vəhşi heyvanlar vasitəsilə yolxucu xəstəliklərin keçməməsi üçün profilaktik tədbirlərə start verilib. Xəstəliklər əsasən heyvanların otlaqlara çıxış zamanı, yəni fevralın sonlarına təsadüf etdiyindən cəbhə kəndlərində bu müayinə və müalicə işlərinə bir qədər tez başlanılıb. Məqsəd xəstəliklərin vaxtında aşkarlayaraq tədbirlər görülməsidir. Bir arada dörd istiqamətdə müayinə iş aparan həkimlər də bu tədbirlərin fayda verəcəyini düşünürlər. Mən hal-hazırda bu inəkdən qara yarab əleyhinə iğnəsinin peyvəndini vururam və seroloji müayinəyə görə laboratoriyamıza qan nümunəsi götürdüm laboratoriyaya yoxlamaq üçün. Brusiloz xəstəliyinə görə. Qara yara itlərdə quduzluq, iri buynuzlarda seroloji müayinə və seroloji müayinə üçün qan nümunəsi bir arada aparılır. Daha çox heyvandarlıqla məşğul olan Ağstafa rayonunun köhnə qışlaq kənd sakinləri də görülən işlərin faydalı olacağını düşünürlər. 100-200 metrə məsafəmiz var cəbhə xəttindən. Bu təhlükə liboy vaxtı ola bilər. Ona görə də vaxtı-vaxtında baytarlarımız həmişə müayinədən keçirirlər, mallarımızı müalicə edirlər. Qorunmağımız üçün malqaradan hava yoluna keçə bilərik, nəsə qoruna bilərik. Şükür Allah, həkimlərimiz gəlir, başarı müdürü gəlir pastayına. Profilaktik tədbirlərin nəticəsində at və uzun qulaqlarda da qabağa qarşı vaksinasiya tədbirləri görülür. Bu tədbirləri rayon baytarlıq idarəsinin 13 məntəqəsindən aparıcı həkimlər cəlb olunub. Qeyd edək ki, rayonda 26.000 iri buynuzlu heyvan, 3.560 tək dırnaqlı və 6.200 it var. Rayonun baş baytarı Nofəl Qasımov Ermənistanla 26, Gürcüstanla 86 kilometr sərhədimizin olduğuna diqqət yönəldərək sərhəd rayonlarında profilaktik işlərə daha çox önəm verdiklərini bildirir. Keçmək ehtimalı ola bilər, bəli. Ona görə də biz güclü nəzarətdə saxlayırıq sərhəd zonaları. Hazırda dağlıq ərazilərdən, cəbhə kəndlərdən başlanan müayinə müalicə işləri ardıcıl olaraq aran kəndlərdə də davam etdiriləcək. Əldə olunan qan nümunələri rayon baytarlıq idarəsinin laboratoriyasında yoxlanılacaq. Əgər heyvanlarda hər hansı xəstəlik aşkar olunarsa, müvafiq tədbirlər görüləcək. Pərvin Simarova, Vasif Vaqifoğlu, Rəşad Əli İskəndərov, Space, Ağstafa, Köynə Qışlaq.